Mayın 6-sında Blinken'in Kiyevdə Ali Radanın deputatları, Ukrayna Xarici İşlər Nazirliyinin başçısı Dmitri Kuleba, Prezident Vladimir Zelenski və ölkənin baş naziri Denis Şmaqal ilə görüşü baş tutmuşdu. Blinken ölkəsinin Ukraynanın NATO'ya qatılması tərəfdarı olduğunu bildirərək, Ukraynaya dəstəyini ifadə etdikdən sonra bu görüşlərin məhsullar keçdiyini xüsusi vurğulamışdı. Ardınca NATO baş katibi Jens Stoltenberg Rusiya ordusunun hələ də Ukrayna ətrafına 10 minlərlə əskər yerləşdirdiyini açıqlayıb. Son günlər Rusiya və ABŞ arasında yenidən gərginləşən diplomatik münasibətlərin fonunda Ukraynanın NATO'ya üzvlüyünə ən tez zamanda qəbul edilməsi reallaşacaq kimi görünür.